Salam vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı sinəmənəm Kamil Eldar oğlu. Qonağım isə hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəmmər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Ədalət müəmmər ölkə prezidenti İlham Əliyevin Naxçıvana səfəri olduqca məhsuldardı və xüsusilə orada həm aerodromun eyni zamanda mərkəzi xospitalın açılışı e, bunu bizə deməyə əsas verir istərdim. E, bununla bağlı fikirlərinizi öyrənək. Naxçıvanda yerləşdirən Ə, ə, yerləşən əlahiddə ordunun təminat və təchizatı Azərbaycan üçün daim prioritet sahələrdən bir olub. E, i̇ndiyə qədər anklav şəraitində Azərbaycandan qismən quru əlaqəsinin olmayan Naxtsivanın təbii ki müdafiə və təhdidlərə qarşı potensialının yüksək olması həm də Ermənistan tərəfinə verilmiş bir mesaj idi. Biz bilirik ki Naxtivandan e, arasısından Ermənistan tərəfinə o cümlədən Ermənistanın şimalını cənubu ilə birləşdirən həm də Ermənistanı Qarabağla birləşdirən e, Yaxıqzadzor, Gorus, e, Laçın Xankəndi yoluna nəzarəti məhz Naxtsivan ordusu həyata keçirirdi. Buna görə də həm də Azərbaycan müxtəlif təhdidlərin, mümkün təhdidlərin qarşısını daha qısa müddətlərdə və effektiv alması məqsədi ilə Naxtsivanı daim silah təminatı, təchizatı baxımından prioritet sahəyə aid edirdi və bunu biz də zaman-zaman da daha əvvəllər də izləmişdik. Naxçıvanın ordusunun əldə etdiyi maliyyətlər də məs təchizatı ilə də birbaşa əlaqədar idi. Biz dünən cənab prezidentin Naxçıvan səfəri zamanı böyük bir qəsb hərbi qospitalın inşa edildiyinin və artıq istifadəyə verildiyinin şahidi olduq. Bu qospital Artıq belə deyək, Naxtəvan ərazisində yerləşən hərbiçilərimizin tibbi təminatında müstəsna rolu olacaq. Yəni istənilən xəstəliklərinin, istənilən belə deyək, müalicə üsullarının, əməliyyatların, tibbi əməliyyatlardan söhbət gedir. Naxtəvanda keçirilməsi ilə artıq heç bir problem qalmır. Üstəgəl çarpan sayına görə düşünürəm ki, ümumiyyətlə Naxçıvan bəlkə də, də Naxtəvanın özünün əhalisini belə tibbi xidmət göstərəcək qədər geniş bir i e, imkanlara əraziyə malikdir. Çarpayı sayı da kifayət qədər böyükdür. Bu mülkiyyət də isə bunla bütün bunlar Azərbaycan ordusuna dövlət tərəfindən göstərilən qayğının bariz nümunəsi kimi e, belə deyək ki, qiymətləndirilməlidir. Gələcəkdə də Naxçıvanın e, in, e, hərbi infrastrukturun yaradılmasında proseslər davam edəcək şübhəsizdir. E, Ədalət bəy, Naxçıvanın müdafiə potensialı bu günləri hansı səviyyədədir və mən istərdim, xüsusən e, Ali Başkomandan İlham Əliyevin aerodromun açılışında iştirak etməsi və bu aerodromun mahiyyəti, əhəmiyyətindən danışacağı. Biz e, 2002-ci ildən biz Azərbaycan ordusunda ümumiyyətlə bu infrastrukturun yenilənməsi proseslərinə başlamışıq. Kifayət qədər də sürətlə bu proseslər davam edib. İndi də həmin o infrastrukturun bir hissəsini e, belə deyək ki, Azərbaycan, Ermənistan və Azərbaycan-İran sərhədləri istiqamətində yer dəyişməsini və yaxud da yenilərinin inşa edilməsini həyata keçirildiyini görürük. Elə elə bir gün yoxdu ki, sərhəd qoşunlarında və ya hərbi hissələrdə həssə bir yeniliklərin, həssə yeni infrastrukturun inşası ilə bağlı biz e, belə deyək ki, xəbərlərə şahid olmuyoruz. Lakin bu e, aerodromun açılması e, və anqarların ölçüsünü də biz görüntülərdən görürük. Kifayət qədər böyük bir hərbi səddi. Bu de, o, o deməkdir ki, Naxçıvan artıq e, ə, əgər əvvəllər hücum aviasiyasına malik idisə, artıq yeni bir e, belə deyək əviatsiya e, alayına malik olmaqla həm də həmin ərazidə qırıcı aviyatsiyanı yerləşdira biləcək. Bu çox əhəmilidir. Hücum aviyatsiyası təbii ki, biz e, onun imkan və potensiallarını bilirik, amma qırıcı aviyatsiyası artıq bir çox dünya dövlətlərinin malik olmadığı aviyatsiya növüdür. Naxtəvanın belə istifadəsində olan müasir yaylı mətəşih sistemlərinin, operativ taktiki raket komplekslərinin, özüyeyən artilleriya sistemlərinin, pilotsuz aviyasiya vasitələrinin, hücum aviyasiyasına bir də qırıca aviyasiyası əlavə ediriksə, təbii ki, artıq Naxçıvan belə deyək, müstəqil əməliyyatları havada və quru da istənilən müddətə davam etdirmək imkanları əldə edir havada üstünlüyü əldə etməyin nə olduğunu isə biz Vətən müharibəsində gördük. Təbii Ədalət müəllim, o istiqamətə gələcək. Vətən müharibəsindən Naxçıvan hərbiçilərini xüsusən də e, Naxçıvan hərbi qulluqçularının iştirakına toxunacağıq, amma hələ ora gəlməmiş. Mən istərdim bir az e, Naxçıvanla bağlı tam detalları müzakirə eləyək. Naxçıvanın e, bilirsinizmi, Naxçıvanda biz e, günlü təməliyyatı keçirdik. Bu səbəbsiz bir şey değildi. Yəni Azərbaycanın işğal altında böyük əraziləri var idi. Nədən məsk günlüd? Nədən məslələtəpə? Nədən Talış? Bu suallara gəldikdə məlum olur ki, Azərbaycan indi həyata keçirdiyi bu məsələlərdə məs 2 il 3 il əvvəldən, 4 il 5 il əvvəldən müharibə yolunun mümkün olacağı, başlanacağı təqdirdə özümüz üçün planlar hazırlayırdıq. Bu planlardan biri də məs Naxçıvanda əldə edilmişdi. Bu günlüt əməliyyatına toxunmaq istərdim. Günlüt əməliyyatını siz vurğuladınız. Burada sırf olaraq belə deyək, Naxçıvan hərbi qulluqçularının həyata keçirdiyi bir əməliyyat idi və bu əməliyyatın həyata keçirilməsi əldə olunan uğur bizə hansı üstünlükləri verdi? Dividendlərimiz nələrdən ibarət oldu? Bilirsizmi? Birinci biz bizim üçün dəyərli olan hər qarış torpağımız onun da bir parçası olaraq işğal altında Günlütün azad edilməsi bu bizə bir mənəvi rahatlıq gətirirdi. Lakin bu işin hərbi strateji tərəfi də var idi. Aha. Bizim Günlüt dən başqa orada əldə etdiyimiz Qızılqaya yüksəkliyi vardı. Digər e, e, Xunut yüksəkliyi vardı. Qızılqaya yüksəkliyi 1628 metr yüksəkliyində Erməni qoşunlarının o dediyim o, Laçın dəhlizinin tam başı üzərində başı üzərində dayanırdı. Dolayısıyla e, gündüzdən sonrakı o yüksəkliklərdə biz möhkəmlənməklə e, həm Ermənistanın şimal və cənubunu birləşdirən dəhlizə, həm də e, Ermənistanı Qarabağla e, Xankəndi ilə birləşdirən Gorus dəhlizinə nəzarət imkanları. Baxın, burada nəzarət yalnız vizual nəzarətdən getmir, həm də atəş nəzarətimdən gedir. Bəzi yerlərdə məsafə 1200-1300 metr arasında dəyişir. Əziz mənim, e, Naxçıvanın müdafiə potensialı təbii ki, dostu da düşmənə də bəllidir və xüsusən mən istərdim bu potensiallardan biri də günlüt əməliyyatı ilə bağlıdır. İstərdim bu əməliyyata toxunaq. Bu əməliyyatın bizə verdiyi dividendlərə, o dəyərlərə toxunaq. Bizim üçün günlüt əməliyyatı nə qədər önəmlidir və bunun strateji baxımdan əhəmiyyəti nədən ibarətdir? Azərbaycan heç bir sülh danışıqlarında uzun müddət iştirak etsə də, heç vaxt müharibə variantını istisna etmirdi. Lakin müharibə aparmaq, müharibəni başlamaq, belə deyək, çox asan bir şeydir. Düşmənə bir güllə atıb və ya uzaqda bir atəşyəci pozub müharibəyə başlamaq olar. Lakin bu müharibəni uğurla davam etdirmək və onu e, belə deyək ki, məntiqi sonluğuna çatdırmaq üçün müəyyən bir Platformalar, plazdarımların hazırlanması vacibdir. Bu plazdarımlardan birini də 2018-ci ildə Naxtəvan ordusu əlayətdən Naxtəvan ordusunun məsc gününü istiqamətində Aha. yaratdı. Həmin minimal itki ilə bir nəfər şəhid verməklə Azərbaycan ordusu 11 min hektarlıq bir ərazini azad edərək həm Azərbaycan ərazisində Azərbaycanə aid Günlüd kəndini azad etdi. Bu bizim belə deyək ki, mənəvi işin mənəvi tərəfi hesab edək. Çünki lakin Günlüddən sonra ətrafda yerləşən yüksəkliklərin xüsusilə də Xunutdağ və Qızılqaya yüksəkliklərinin Azərbaycan ordusunun nəzarətinə keçməsi Ə, Ermənistanın şimali ilə cənubunu birləşdirən magistral yollara nəzarətlə bərabər, həm də Ermənistanın Yeghnazor, Gorus, Laçın xankəndi marşrutu ilə Qarabağ'a daxil olmasını, əhdiyətlərinin manevrlərini məhdudlaşdırmaq üçün gözəl bir mövqelər əldə etmiş olduq. Həm də bu məsəl, 1600 təxminən 1700 metrə yaxın bir yüksəklikdə yerləşən Qızılqaya bu təhlizlərə, xüsusilə də Laçın təhlizi dediyimiz ərazilərin bir hissəsinə Bələdiyyəyə vizual nəzarətlə bərabər atıcı silahların, baxın, uzaq mənzilli demirəm, atıcı silahların nəzarət edilməsinə, atıcı silahlar atəşinin belə deyək, məhfətmə zonasına daxil edilməsinə səbəb oldu. Dolayısıyla artıq biz e, həm Lələtəpədən Füzuli Cəbrayil yoluna, e, Talış tərəfdən Ağdara Madagiz yoluna, digər tərəfdən isə Laçın dəhlizinə Nəzarətə ələ keçirilmiş olduq. Bu 2016-2018-ci illərdə əldə etdiyimiz nailiyyətlərdir. Dolasıylə Ermənistan tərəfində ağlı başında olan insanlar anlamalı idi ki, Azərbaycan artıq e, belə deyək, bu vəziyyətdən razı deyil, bu danışıqlardan, gedişatından razı deyil və müharibə başlanacağı dövrdə və Ermənistanın bütün ehtiyatlarının döyüşə yeridilməsinin qarşısını almaq üçün real potensiala malikdir. Günlütün əldə olunması Artıq Ermənistan tərəfinin belə deyək bütün manevlərini mətbuplaşdırmaqla bərabər istədiyimiz anda bugünkü o revanşist qüvvələrin bəyanatlarına belə deyək kontr tədbir kimi həmin o dəhlizin tamamilə Naxçıvan tərəfindən qapatılmasına zirehli texnikaların giriş və çıxışını tam mətbudlaşdırmaq imkanına malikdir. Dolayısı ilə Naxçıvan ordusunun həmin dövrdə həyata keçirdiyi əməliyyat bu bir zəfər idi. Bu bir e, belə deyək, vətən müharibəsi üçün, gələcək əməliyyatlar üçün gözəl bir plazdarm idi. Ki bunu da biz əldə etdik. Hazırda da həmin ərazilər tam nəzarətimizdə, nəzarətimizdədir və gələcəkdə də Ermənistan tərəfi əgər imzaladığı bəyanatlardan çıxmaq fikrinə düşərsə, Zəngəzur dəhlizinin açılmasında bəlli bir ləngimələr olarsa, sizə əmin edirəm ki, Naxçıvan ordusu bir günün içində həmin o dəhlizi məcburən açmağa imkanlarını açmaq imkanlarına malikdir. Ümumiyyətlə günlüt əməliyyatın zamanı biz siz vurğuladınız, xüsusən o yüksəkliklərin əldə olunması və orada ermənlərin postlarının artıq nəzarət altında olması, Bəli. avtomobil karvanını belə əldə. rahatlıqla görə bilməsi hər an e, belə deyək orada müdaxilələr edə biləcəyini artıq belə deyək gündə təmayüllə bizə onu etməyə imkan verirdi Əlbəttə ki, bu ərazilərdə biz deyirəm bizim dediyimiz 1700 metr yüksəklikdən biz aşağıı bir düzənlikli ərazidə geniş mühafizə ə, müşahidə sektoru əldə etmiş olduq. Biz həm kadrlardan da o rahatlıqdan görünür. Baxın, burada bir atıcı silah gözlə görünən bu qədər məsafədə atıcı silahlarla həmin ərazini biz ə, atəş nəzarətinə götürə bilərik. Bunu Ermənistan anlamamışdı, sadəcə bəziləri bəyanat verərkən reallıqları görməzdən gəlməyə çalışırlar. Faktlar var ortada. Deyilən bəyanatın altını faktlarla doldura bilməyəcəksə, o söz sadəcə zadə, havaya atılmış bir boşboğazlıq deyək, başqa şey adı yoxdur onun. Ədalət bəy, ümumiyyətlə Naxtəvanın müdafiə potensialı ilə ə, bərabər onun strateji əhəmiyyəti də olduqca yüksəkdir və xüsusən də əldə olunan zəfərlər bunu bizə bir daha deməyə əsas verir və ə, sizin az öncə vurğuladığınız həmin Baxın, postların həmin belə rahatlıqla postlar, görünməsi təbii ki bu Azərbaycan ordusunun ə, əldə etdiyi uğurların bir parçasıdır və bunun bəli. bütövləşməsi də 44 günlük vətən müharibəsində özünü bizə göstərmiş oldu və xüsusən də Naxçıvan Əlahiddə quru qoşunlarının həmin döyüşlərdə vətən müharibəsinə qatılması, orada fəaliyyət göstərməsi eyni zamanda Ali Başkomandanın da vurğuladığı kimi Naxçıvandan müxtəlif texnikaların vətən müharibəsinə gətirilməsi, bu da Naxçıvanın artıq bir gücünün, potensialının ortaya qoyulmasının əsas göstərsələrindən biridir. Müharibədə yerləşən bizim Əlahiddə ordusu silahlı qüvvələrimizin bir parçasıdır. Təbii. Təbii ki, ehtiyac yarandığında qoşunların Naxçıvandan Azərbaycan belə deyək də Qarabağ və ya hətta digər istiqamətlərə yeridilməsi normal bir şeydir. Bir ordudur, istədiyimiz manevri istədiyimiz anda, istədiyimiz şəraitdə yerinə yetirə bilərik. Bu ə, tamamilə normal bir şeydir. Burada təəccüblənəcək bir şey yoxdur. Bu onu göstərir ki, Naxçıvanda yerləşən hərbi qulluqçularımız istənilən ərazidə, istənilən coğrafi şəraitdə, istənilən iqlimdə, istənilən vəzifəni yerinə yetirməyə hazırdılar. Və bunu da ə, dəfələrlə yerini demək istəmirəm, görüntülər olub amma Naxçıvandan gələn heyətin əldə etdiyi nailiyyətlərin biz şahidiyik. Yəni Günlüst zəfəri ilə bağlı digər Qarabağın digər ərazilərinin azad olunmasında Naxçıvandan gələn heyətin e, böyük e, belə deyək əhəmiyyəti oldu. Və mən istərdim həmin heyətin 44 Günlü Vətən müharibəsindəki e, nailiyyətinə toxunasız. Bir hərbi ekspert kimi. E, bilirsinizmi, e, ordunun hazırlıq planları eynidir. Lakin hamı bildiyi kimi bizim bir xüsusi təyinatlı qüvvələrimiz var. Naxtsivan ordusunda e, özünə aid bir xüsusi təyinatlı hissəsi hissəy əmaliyidir. Həmin hərbi hissələrin belə deyək, hazırlığı bir-biri ilə tamamilə eynidir. Heç fərq etmir. Bəzən bunların arasında bir rəqabət plan bu normal bir şeydir. İnkişaf rəqabətindən keçir zatən. Ona görə də e, Naxtsivandan gələn qüvvələr də e, Qarabağda heç də digər qoşun növlərindən geri qalmadıqlarını, əksinə daha üstün imkanlar e, va, e, imkanlara malik olduqlarını və daha ciddi vəzifələri də yerinə yetirmək qadir olduqlarını Qarabağda da göstərdilər. Biz e, mən onların hazırlıq səviyyəsini illər öncə e, üs qarərgahda çalışdığım dövrdə e, zaten görmüşdüm, yoxlamışdım. E, dağ şəraitində Naxtsivan e, kəşfiyatchılarının təlimlərində iştirak etmişəm və onların potensialına yaxından bələdən. Ona görə də hesab edirəm ki, bizim orduda artıq kim hansı vəzifə üçün gedəcək yox, hər bir qoşun növü, hər bir hərbi hissə daha çətin, daha ləyaqətli, daha üstün bir vəzifələri yerinə yetirmək üçün cəhd edir. Bu nədən qaynaqlanır? Ordumuzun ümumiyyətlə qəlbiyyəti əskərə bəlli bir ruh yüksəkliyi verir. Hər kəs bu qələbədə az da olsa öz əməyini sərf etməyə, mümkün qədər daha çox, lakin heç olmasa az da olsa öz əməyini sərf etməyə və bu qələbədə imzasını atmağa çalışır. Naxçıvan hərbi qulluqçuları da eyni bu dediklərimizin təsdiqi kimi Qarabağda öz imkanlarını xüsusilə Şuşa ətrafında Xankəndi ilə Şuşa yolunun Xankəndi ilə Şuşa yolunun əlaqəsini kəsməkdə, Şuşanın azad edilməsində digər ərazilərdə kifayət qədər böyük belə deyək qəhrəmanlıqlar nümayiş etdirdilər. Bunu biz təltiflər siyasətinə baxmaqla da göstərigini tapa bilərik. Əli az müəllim, istərdim son olaraq bu sualıma da qısa da olsa cavab verəsiz. Təbii, şəxsi heyətin hazırlığı, onun fiziki imkanları bizə gündət əməliyyatı olsun, istər böyük vətən müharibəsində belə bizim üçün layiqincə hər kəsə nümayiş olundu, göstərildi. Texnikaların durumu Hansı səviyyədədir bu günləri? Məsəl üçün e, Naxçıvandan biz e, gətirmişdik müəyyən bir qism hərbi texnikalarımız Vətən müharibəsində e, burada idi və döyüşlərə qatıldılar. Həmin texnikaların gücünü də biz düşmənə göstərmiş olduq. Biax dediyim kimi manevrlər etmək bu ali başkomandanın və Müdafiə Nazirliyinin e, kuratorçasında onlara aid olan proseslərdir. Hansı zaman, harda, nəyi təsdiq e istəsək tətbiq edə bilərik. Bu həm də qoşunların hazırlığının nümunəsidir ki, yəni qoşunlar əraziqın baxımından onlar üçün fərq etmir, hardansa tapşırığı yerinə yetirəcək. Zaten ordunun da belə deyə hazırlıq səviyyəsini bəllidən döyüş hazırlığı deyirik. Yəni ordu hər an döyüşə hazır olmalıdır. Yalnız məhdud istiqamətlərdə deyil. Təbii ki, biz daha çox düşünürəm ki, oradan gələn texnikalardan çox biz daha çox e, ağıllı sursatlara və sairə e, raketlərə üstünlük verdik. Çünki texnika baxımından Azərbaycanın nə müharibə zamanı, nə də sonrakı dövrdə itkiləri bizi belə deyib e, əməliyyatlar aparmağımızı maalesiz törətmədi. Törətsəydi bu, bu əməliyyatlar hardasa dururdu və ya dayanırdı. Lakin bəzi silah-sursat sistemlərinin gətirilməsi mümkündür, çünki müharibədə bunlar davamlı olaraq e, israf olunur. Bəzi istifadəçilər məsələn zamanında tədarükü çatdıra bilmirsə, mənim də Naxçıvanda ehtiyatım varsa, niyə onu gətirib istifadə etməyim ki? Tədarükçi bəlkə 2 gün, 3 gün, 5 gün bəlli bu koronavirus və sair bu problemlər də ola bilər belə ləngimələr. O buna görə də təəccüblü bir şey yoxdur. İstifadə etmişik, hazırda da alacağıq, qoyacağıq yerinə yenə də komplektimiz tam olacaq. Bəlkə də tamamlanma üzrə proseslərin çox hissəsi yerinə yetirilib, çünki üzərindən artıq artıq kesib. Ədalət məmənə təşəkkür edirəm. Mən səhəm təşəkkür, təşəkkür edirəm buna edir. olduğunuz üçün. Hərmöət təmasları qeyd edəlim ki, hərbi ekspert Ədalət Verdiyevlə Ümüldən Ağsuvanın müdafiə potensialı və Naxçıvanın strateji əhəmiyyəti mövzusunu müzakirə elədik. Bizdən hələlik bu qədər sizə realizəlməyə davam edirik.